Kubada əvvəllər daha çox alma yetişdirilirdi. Lakin son illər aqrar sektorda tətbiq edilən yeniliklər və dövlətin fermerlərə hər tərəfli yardımı rayonda yeni gilas bağlarının salınmasına təkan verib. Hazırda bu bağlarda məhsul yığılır. Tədarük olunan gilas bazarlarla yanaşı qonşu Rusiyada göndərilir. İyun ayı gilas yığımının ən qızğın çağıdır. Yığım prosesi meyvələrin yetişmə ardıcıllığına uyğun aparılır. Artıq bağ sahibləri gilasın tez yetişən sortlarının toplanmasını başa çatdırıblar. Ümumiyyətlə, Qubalı bağbanlar əsasən gilasın Burlad, Romanovka, Regina və digər növlərini yetişdirirlər. Burada istəgən sortudur, istəgən yığı və digər sortlara keçid alacaq. Hər sortumuzun arasında təxminən bir həftə ara var ki, digər sort yığanda bugünkü sort üstə düşməsin, bizə satışı daha uyğun olsun. Tədarük edilən məhsulun bir hissəsi yerli bazarlara çıxarılır, qalanı isə xaricədə göndərilir. Ona görə də gilas yığımı və qablaşdırılması məhsula zərər vurmadan yüksək dəqiqliklə aparılır. Belə ki, toplanan məhsul öncə taralara yığılır, daha sonra logistik bazalara daşınaraq yığılır. Daha sonra... Belə xüsusi adanlıq vasitəsilə haradasa 2 sels dərəcədə sürətli soyudulur, yuyulur və bunları depoluruq soyuq odalara. Orada tam soyuyandan sonra biz bunu iri həcimli yük avtomobillərə göndəririk Rusiya bazarlarına. Hazırda məhsulun davamlı ixracı ilə bağlı hər hansı çətinlik yaşanmır. Gündəlik 200-250 yük nəqliyyat vasitəsinin keçidi təmin olunur. Bunun da bəzi hissəsini gilas yüklü avtomaşınlar təşkil edir. Ötən il ölkədən Rusiya bazarına 45 milyon ABŞ dolları dəyərində 26,5 min ton gilas ixrac olunmuşdur. Bu il isə mövsümün əvvəli olmasına baxmayaraq 5,4 milyon ABŞ dolları dəyərində 3,4 min ton gilas ixrac olunub. Məlumat üçün bildirirəm ki, məhsulun bolluğu gilas ixracında artıma da təsir göstərəcəkdir. Qeyd edək ki, Samur Gömrük Postu bir müddətdə gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Bağbanlar tədarik etdikləri kənd təsərrüfatı məhsullarını o cümlədən gilası istədikləri vaxt qonşu Rusiyaya göndərə bilirlər. Elnur Teymurov, Röya Qarabağlı, Elçin Qurbanov, Rəşidə Zülfüqarova, Xəbərlər.